Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Dövlət Yanğın Nəzarət İdarəsinin Təhlükəsizliyi üzrə Normativ İş Şöbəsinin rəisi Polkovnik Leytinant Muxtar Cəbişovun özünü asaraq həyatına son qoymasının səbəbi məlum olub. Qafqaz İnfonun Fövqəladə Hallar Nazirliyindən əldə etdiyi məlumata görə, Nazirliyin əməkdaşı uzun müddət idi ki, onkoloji xəstəlikdən əziyyət çəkirmiş. İntihardan əvvəl yazdığı vəsiyyətnamədə də xəstəliyin əzablarına dözə bilmədiyini qeyd edib. O, canına qəsd etməmişdən əvvəl zəng edib ailəsinə də bildirib. Hadisə qeyri-iş saatında mərhumun atasının evində baş verib.